Fatimə Zəhra salamullah əleyha ən bir böyük nümunədir bizlərə, bütün bəşəriyyətə bəsirət cədin. Necə araşdırıq öz zamanının hadisələrin? Bir zaman ki, çoxlu adamlar dillərin bağladılar. O dilin açıq, haqdan difa eləyik. Biləcərək bu zamanda bu söz deyilsin. Bu bəsirət istəyik. Bir başqa bir xüsusiyyət də ki, mənə çox maraqlıdır, Fatimə Zəhranın şücaətidir. Mən özüm zatən bir cürəm. Şüca adamlardan çox xoşum gəlir. Şücaətli insanlardan. Qorxan adamlar ziyan var. Niyə? Çünki qorxdun, haqqı itirərsən. Qorxmadın, haqqı çatarsan. Qeyr az budur ki, şəxsiyyət cəhətindən şücaət özü bir fəzilətdir insana. Şücaətin mənası budur, insan ağzına hər söz gəldi deyə. Yox, yox. Təhəvvürünə fərqi var. Bir adam mütəhəvvür bir adamdır. Heç bilmək burada nə xətər və təhlükə var. Elə özün atəy. Bu şüca adamdır. Şücaətli insan bilər harda gərək dayansın və dayanar. Bəsirətdən sonra şücaət məna verir. Bəsirətsiz şücaət düşmənə fayda verir. Başa düşəsən, bəsirətli şücaət dinə fayda verir. Yeri var, gələr orada dayanasan. Bəli, biləsən, bu dayanmaq yeridir. İndi o ki, xarab elə işi, bu deyil, mümkündür. O yerdə ki, biləsən, gələr dayanasan, əgər qorxdun o işi görmədün. Ha, o da çox zərər və ziyan vurar. Həqdən insan İba eləməyə vəxti çatdı, bəsirətlə haq sözündəsin. Bunda düz başa düşdüyün, həqiqətən o həqiqətini çatmaq üçün çatdığı söz söhbəti deyə. Bu da mənim nəzərimə Fatimə Zəhrasının ən böyük xüsusiyyətlərindəndir. Şüca bir insandır. Mən deməyəm bir xanım, şüca bir insan. Həqdən çeşməyən bir insandır. Bu da bizlərə dərsidir. Bütün bəşəriyyətə dərsidir.